Lughani Sevda Yahyayeva ana olub. PrimeTime.az xəbər verir ki, ifaçının qızı dünyaya gəlib. O övladına Aylad adını verib. Sevda övladı ilə fotosunu sosial şəbəkədə paylaşıb. Sənətçi duyğularını belə dələ gətirib. Gözəl qadınlar, xanımlar, gəlinlər, kim gecə gündüz ana olmaq üçün vuruşursa, inanın ki buna dəyər. Ana olmaq gözəl bir hissdir. Xoşbəxt olduğum ən gözəl gündən belə milyon dəfə gözəldir. Ana olmağın arxasında olan bütün qadınlarımız üçün amin deyirəm. Aylə 3 kq çəkide, 52 sm boyda dünyamıza gəldi və onu gözəlləşdirdi. İnşallah ki, hər zaman da başımıza tac olar. Qeyd edək ki, Sevda ötən il həkim genetik Sakir Bayramovla ailə qurub. Ən son xəbərləri Promtime Azın YouTube kanalında izləyə, xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənin.